Evet, bu arada yani hamı öz fikrini desin de. Adəti qurumlara hamısına müraciət eləmişik rayon səviyyəsində. Gəlib baxıblar, bizə vəd veriblər. Şagirdlərin, tələbələrin keçməsi üçün buradan bizə yol açılacaq. Oradan piyada yolu veriləcək, qırə bilməyəcək. Bir də ki, bizim maşın yolumuz. Dədə baba maşın yolumuz olub buradan remizətirə çıxmağa. Bunun hamısını kəsiblər. Ölkənin prezidenti bunu çox gözəl iş görüb burada yeri açıb. Gələcəkdə nəvələrimiz, nəticələrimiz işləyəcək. Allah kömək olsun. Biz protu döyürük. Amma bu 80 ev var burada. 80 evin quru sularının axıdılması bu direndir. Axıdılı da bax odur. Komutan, axan bax odur. Bizim evlər qalıb suyun içində. Bunun axırı nətər olacaq? Söz verdilər ki, qazacı, atqozun vuracı, dərnədici bu qazı xeyri yox. Hələ də gözürük. Yol dəmir yolundan dedilər ki, yol maşın yolu nəticəsi yoxdur. Rayon rəhbərliyindən də bura adam gəlir, baxıb, amin deyib, biz də demişik, laf razı. Heç bir şey əməl olunmuyor. Xahiş edirik dövlətimizdən, ondan sonra aidiyyəti qurumlardan. Bizə bu işlə kömək eləsən. Sabah bir gün o bizim qapıda bir iki ağacımız var, meyvə bitirmişik 40 ildə. Ballarımız onun meyvəsi, onun hamısı yanacaq. Yanır, daha doğrusu yanır, su basır kədər, evin altına. Bu direnin arazasından su axsın, əməlli başını. Bir də bizə yol versinlər, dəmir yolunun döşündən. Kəndin o başına, bu başına xeyir şərimiz bidir. Üzürümüz, toyumuz bir şey gedib gəlir hamısına. Amma yolda dedilə ilə çıxardı, nəticəsi yox. Xahiş görür, köməli gələsinlər bizə. Arıqdan da dedirəm, olan bir yanı gördüm. Girməyəm oldu ki, hər tərəfi də hamısını dedim. Aydınlaşdı oldu. Onda ne eləyək? Kimə deyək? Kimə müraciət edək? Kimə deyək deyəndə demişim. Rayon səviyyəsində... Gəlib çıxan yox, baxan yox. Bizə məraqlımız deyil, çəkən yox. Ne eləyək? O gün bu məsələni rayon icra yanı nümayəndəsi, iclasında da, hesabatda da. Həmən məsələni qaldırmışıq ki, bu yaxında sizə bu şeylər həll olunacaq, həllini tapacaq. Amma yoxdur, hələ də bir nəticəsi yoxdur. Yolumuz yox, bir də ki, su direnimiz var budur. Axan suyumuz var budur, babacın. Quru sularının, 80 evin suyunu babı çəkir, basa çəkən budur, dolub. Bu dərinəsinlər, atqozun vursunlar, axsın getsin də bu su. Evlərimizin altını basmasın. Ya da turba asınlar, ulaşmaq. Yəni, bir köysün də su çəksin. Turba asınlar, üstündə torpaqlasınlar. Bu da bizim yolumuz. Vallahi çubdağından sonra ne olur? Dedilər yol verəcək buradan sizə 6 metrə, yolda verilmədi. 1 metrə yoxdur. 1 metrə, piyada yolu versinlər, neyinə gidiyor, o da irahlasınlar. Yolu versinlər o tərəfdən, razı yoxdur, elə razılaşıq. Uşaqların məktəbə gedilməsi üçün bu dedi tərəziyəcək, buradan asma körpə atacaq, birinə oradan atacaq, cəmaat gedilmək. O da hələ öz nəticəsini tapmayıb, biz qalmışıq gecələk. Hər gedəndə uşağın məktəbə gətirib buradan keçirdirik o oyda. Yine Allah köməkləri olsun, əsində sınıq da olsa qoyurlar orada, uşaq keçirdir. Keçirdir, söhbət yox. Piyada yolda oradan gəl verməliyirlər bizə, körpü ilə. Olmadı işə.